1988-ci ildən bəri ermənilərin Azərbaycana qarşı əsassız ərazi iddiaları və təcavüzü təkcə Qarabağla bitmirdi. Başqa bölgələri də hat eləyirdi. Qazax rayonunu nankor erməni qonşularımızla 168 kilometrlik sərhəd zolağı ayırır. Qarabağ müharibəsi başlayanda əvvəlcədən hazırlıq görmüş ermənilər Qazağın həmsərhəd kəndlərinə mütəmadi olaraq atəş açır, dinc əhaliyə divan tutur, evləri yandırır, malqarana aparırdılar. 4 mart 1990-cı ildə erməni quldurları Qazax rayonunun Bağanis ayrım kəndinə soxularkən 7 nəfər dinc sakini diri-diri yandırmış, 2 nəfəri yaralamış, 13 yaşayış evi partlatmışdılar. Yuxarı Əskipara kəndində 5-8-ci əsrlərə aid qala, 10-cu əsrə aid Şəkərqala məbədi kompleksi, 17-ci əsrə aid Bürc, Qatır körpüsü, Kazım körpüsü və s. memarlıq abidələri. Eləcə də 14-cü əsrə aid yeraltı yol, 8 illik məktəb, tibb məntəqəsi, klub və 10.048 nüsxə kitab fondu olan kitabxana dağıdılıb məhv edilmişdi. Birinci Qarabağ savaşı Qazax və Qazaxlar üçün sınaq və təlatümlər dövrü oldu. Bu sınağı ulu yurdun hər qarşı yaşadı və dözdü. Faciə faciəni üstələdi, yas yasa qarışdı. Amma sınmadı, əyilmədi Qazaq evi. Düşmənə qarşı əsl mətin iradə nümayiş etdirməyi bacardı. Torpaqlarımızın ərazi bütövlüyü uğrunda gedən müharibədə Qazağın iki doğulları vuruşaraq, qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə yüksəlib, milli qəhrəman adına layiq görüldülər. Azərbaycanımızın hər bölgəsi kimi Qazaq da qurbansız keçinmədi. Burada da mərd, igid, vətənsevər oğullar qurban getdi. Onlar özlərini düşünmədən düşmən qarşısına çıxdılar. Şücayətləri ilə əbədi yaddaşlara həkk oldular. Vətənimizin tarix kitablarına silinməz ad qoydular. Biz onlarla fəxr edirik. Onların bu xidmətlərini unutsaq, vətən çörəyi bizə halal olmaz. Cil mart ayının 22-sindən 23-ünə keçən gecə ermənilər Qazax rayonunun Bağanis ayrımına baskın elədilər. Bağanis ayrımı kəndini demək olar ki, tamamilə yandırdılar. Orada təxminən 810 nəfər ailəni yandırdılar. Hamilə qadınları ot tayasının altına qoyub yandırdılar. Bezin töküb yandırdılar. Çobanov Şamoy həmin günü Bağanis ayrım kəndindən yanmış Bağanis ayrım kəndində polis postu, milis postu var idi onda. Həmin posta gecə postdan çıxıb gəlib şöbəyə. Bunların köşünü kəssəydik. Evdə rahat dincələrdik. Darıxma, o da olacaq inşallah. Salam söz. Salam məlik. Şomov. Reis səni çağırır. Deyir, büyütməsin, təcrü yanıma gəlsin. Nə olur, nə məsələ? Çağırırsa, demək lazımdır. Bizim rayonun özünü müdafiə dəstələri tam qüvvəsi ilə kömək edirlər. Amma milisdə adam çatmır, nə qayrı? Yaxşı, siz mənə vaxtı deyin. Oldu, yaxşı, oldu. Sağ olun, Şəmar qadağına. Alçaqlar bu gizə batırdılar. Yəm. Bilirəm, xəbərim var. Əyləş. Nə yaxşı ki, siz varsınız. Çox tərifləmir, rəis.
Sonra? Sonrası da diyor ki. Sonra da kahraman olasınız ha. Bilirəm sizin kimi oğulları olan vətən heç basılar. Sağ olun, Məlis. Elə siz de. Eşi biz ne verdik? Qadan alın, Rəz. Birdən ikiyə sözündən çıxmışım sənə. Əmr elə. Ara. Aşağı Əskiparadan yuxarı Əskiparaya gedən avtobusunu müşahidə edəmərsiniz. O yoldakı ermənilərlə doludur. Üç nəfər olasınız. Sobanov Şamı. Mən və Məmmadov Çingiz birlikdə Əsbara kəndinə, Qazax rayonu posta getdik. Biz həmin kənddə bir sutka posta olmalıydıq. Deməli, tezdən getdik, səhərə kimi kənddə qaldıq. Səhər saat 7-də Qazax şəhərindən Əsbara kəndinə gələn avtobus gəldi. Hansı ki, vətəndaşları aşağı Əsbaradan yuxarı Əsbaraya aparırdı. 10 dəqiqədən sonra avtobus çıxır. Baş üstələrik. Xalqın qeyrəti bizim qeyrətimizdir. Ora-bura yaxmaq yaraşmaz bizə. Hə. Hə, Fidə. Rəis, qadın alın. Gedək-gələk, inşallah. Bu qardaşa bir üç günlük məzuniyyət edəməkdə. Azıqın oğlu olub təzə. Bəs uşağımızın düz əməli görə bilmir. Yanında biz gittik. Sağ salamat. Nə fikirləşsin? Əhəşə, nə olacaq? Belə-belə yollara bax. Elə bir birinci dəfə görürəm. Gündə 100 dəfə gəlib gəldiyin yollar da ölür. Nə olasın ki? Aşama, aşama. Abala, o dünənki atışma nə oldu? Biz burdayıqsa deməli yaxşı oldu. Biləyəm, biləyəm. Salamatçılıq da ölü bitən yoxdur, rahat ol. Arif adamsan. Allah sizi saxlasın. Deyirəm, aşam oy. Aya, siz olmasaydınız, biz nə qaracaydıq, aya. Allah sizi qorusun. Aya, ana bacımızın qeyrətini siz çəkirsiniz, ey. Borcumuz da, saxqa, borcumuz da. Oğlumdan bir xəbər yoxdur, saxqa. Yenə Ağdamda da, hə? Hə,
Oradadır. Rəhli oğul böyütüm sana, aksakla, hala oğul. Uşaqlar danışırlar ki, Məhdi bir üyü olanlar. Canavar kimi de yaşıyorlar. Sağ ol, ay bala. Allah sizi saxlasın. Allah sizə dəyməsin. Allah'ın təxminən bir kilometr getmişdik, üç dənə erməni bayavi qaftamatı avtobusun qabağını kəsdilər və möhkəm atışma başladı. Bir 40-45 dəqiqə vuruşduq rəhmətli Şamil Çobanovla. Belə oldu ki, avtobus gedə-gedə rəhmətli arxa qapıdan hoppandı ki, kömək eləsin, onlara tərəf atsın. Sən belə, yaxşı. Mən sürəm onların qabağını kəsirəm. Sən bu cəmatı sağ salama dadar kəndə çatdır, başa düşdün? Mən sən gələ olamışsan, məndən narahat olma. Məndən narahat olmasan, yox. Sən olan payı dəyəcəksən. Hamımız bu maşında qırılarıq, biyabırçılıq olar, qeyrətsizlik olar, başa düşdün? Ana başlarımız onların əllərində keçdə, bizdən nə ki? Mən sürəm onların qabağına, sən bu cəmatı sağ salama dadar kəndə çatdır, başa düşdün? Mən getdim, Şamal. Mən yeyi yaralı avtobusində qaldım və məndən sonra yaralı məndən sonra rəhmətli arxa qapıdan hoppandan sonra da mən onu görmədim. Gedirdim, deyirdi, gəlim ama dərdə qalır. Yolun qırağında git, maşının altından daş çıxar. Bunların qəhrəmanlığı ondan ibarət olmuş ki, var özlərini itirməmişlər. Həmin momentdir, 5-6 həmən erməni baskınçılarına qarşı dözümlü olaraq ateş açmışlar və Qazax şəhərindən yuxarı əsbarə gedən marşrut avtobusunu müşayiət edərkən heç bir yerli əhalini qoymamışdır və özlərini də əsir düşməyə qoymamışdırlar. Çingiz mərd və basılmaz Şamoy ağlayırdı. Bəli, Şamoy öz qəhrəmanlığı ilə hamıya sübut elədi ki, qeyrət və namus nə deməkdir? Gərək övladlarımız onu unutmasınlar. Qəhrəmanlar unudularsa, vətən tapdanmış sayılır. Çobanov Şamoy Məhyəddin oğlu 19 yanvar 1965-ci ildə Qazax rayonunun Ağköynək kəndində anadan olub. 1990-cı ilin 19 avqustunda erməni terrorçularla gedən döyüşdə şəhid olub.
Çobanov Şamoy Məhiyyəddinoğluna Azərbaycan Respublikası Prezidentinin 8 oktyabr 1992-ci il tarixli 264 saylı fərmanı ilə Azərbaycanın milli qəhrəman adı verilib. Bu yalnız igid oğlanlarımızın birinin qəhrəmanlığıdır. Yüzlərlə, minlərlə cəsur övladlarımızın qəhrəmanlıqlarını unutmaq bizim üçün arılardır. Elə ki, məktəbə gedirdi, o yoldaşlarınla gələndə qonu-qonusu ilə mehriban idi. Ya, hamısına idi, can deyib, can eşidirdi. Bir nömrəl məktəbə getdi, yaxşı uşaq idi. Oradan gəlirdi, qapıda da deşdiyirdi. Sonra para qarmana qoydu. Qarmanda, qarman da var, qovurdadır, yəsi birti var. Gəlirdi, qapıda barədə deşdiyirdi, belə yaxşı uşaq idi. Mən ondan uşaqlıq həmə dostu olmuşam, həmə qohumuyum. Hər axşam qarmanı çıxardırdı, yığışırdıq bir yerdə, oynurduq, gülürdük. Gözəl bir insan olur. Bu müharibə devri başlayanda könüllü polisə yazılırdı. Yəni Şamı çox belə sakit təbiətli, çox ağıllı bir adamdır. Həmişə o öz mövqeyini düzgün seçəndir adam. Mən həmişə qardaşımla fəxr eləmişəm. Fəxr eləyirəm ki, o milli qəhrəmandır. Mən ona görə öz oğlumun da adını Şamoy qoydum. İstəyirəm ki, o da onun yolunu davam elətdirsin. Mərifət Nəsibov Sovet ordusunun sıralarına hərbi xidmətə gedərkən artıq Qazaq hərbi komissarlığının təyinatı ilə sürücülü peşəsinə yiyələnmişdi. Bir il Sovet ordusuna xidmət edən Mərifət daha sonra milli ordunun sıralarına yazılır. İndi onun üçün əsas və həyatı məsələ ana torpağını düşmən tapdağından qorumaq idi. Həm də Mərifəti bu addım atmağa məcbur eləyən səbəb bibisi qızının başına gələn faciə ilə bağlı idi. Mərfət çox qoçaq oğlan idi, qoçaq idi, laf qoçaq idi, bala vaxtından qoçaq idi. Biz Xeyrmılı kəndində toy istəyir. Zat düşəndə Mərfət deyir, bıraxsanız deyəcəm, bıraxmasanız da Moskvada idi. Şirayə minəyə qalmış. Gedim görüm atam, anam. Qohum qardaş toy məclisində qırıldı indi. Ona görə gəlmiş, gələndə də qayıtmadı, ayrımı etdi. Küçə ayrımı da vayəni olmağa etdi. Komandir, komandir. Komandir, sizin əskərlər niyə post qoyub gedirlər, hə? Axı, kəndin ümidi sizədir. Siz gedirsiniz, orada bunu oradan görürlər. O Allahsızların boğanı sayrında elədikləri yadınızdan çıxır. Vallahi, onlar 100% axşam kəndə hücum edəcəklər. Послушай, это не наше дело. Я не собираюсь своих солдат под пули ставить. Так что идите и разбирайтесь сами. Мы здесь просто гости. Понятно? Гости. Deməli, bu kəndin cəmaatını... Uşaqları, qadınları gülünə altına atmaq sizin üçün heç nədir, hə? Deməli, siz onları müdafiə eləyəndə haqlıydınız. İndi gedirsiniz ki, rahatça kəndə girsinlər. Satqınlar. Şərəfsizlər. Слушай меня. Я боевой прапорщик. Понятно тебе? Я тебе могу здесь как собаку закопать. Усянин бетенди. Это твоя родина. Ты должен меня защищать. Понятно тебе? Ты, а не мы. Sən mən burada öldürə bilərsən, amma bütün bir milləti sizin gücünüz, hünəri biz deyil. Başıldı.
Слушай, все же мне кажется, что мы неправильно поступаем. Да ладно вам, товарищ капитан. Сейчас самое главное в этой жизни – деньги. Какая там родина? Uçuk qoçaq bazıları axtaran, atıya anıya, qohumlara, qohum canlı, istiqanlı oğlan idi. Bir də görürdün ki, yağışa baxmıyordu, yamqura baxmıyordu, məni axtarmağa gəlirdi. Deyirdim, sağa qurban olun, belə yağışda nəyə gəlirsən? Deyirdi, qardaş üçün, bacı üçün qardaş nə deməkdir? Səni axtarmağa gəlmişəm, görüm nə təhsən. Erməni ilə üzbəyəz idi, ona görə həmişə məni axtarırdı. Qardaşımın mərhəbətin ad günüymüş. Stol qurulub, hər şey yoldaşlarla, azərbaycanlılarla ad günü keçirmək vaxtı. Yoldaşlarından biri İzvestiya qəzetini gətirib göstərir ki, filan yerdə, Xeyrmür kəndində bir toyda filan kəs oldu. O da mənim bibim qızı idi. Deyir, bunu görəndə mən tez komandanın yanına getdim. Stolu da adla elə qoydum, deyir. Hamısı hazır qaldı. Getdim komandanın yanına, vəziyyəti danışanda, o 15 gün ona məzuniyyət vermişdi. Özgə də çox cəsir oğlan idi, onun bütün mərd, irəli, ki, bizi də təbliğat edir ki, gəlin irəlidən, gedək. Ölməmişik ki, özümüz öz torpağımızı qoruyarıq da. Biz də eləməsək kim eləyəcək? Onları bizi ona görə qoyub getdilər ki, dığalar üstümdə rahat gəlsinlər. Onların qoyub qaçmaq çoxdankı adətlərdədir. Görün, bir gün gələrlər. Bacara bilək ki, yetirir. Bacararıq, bacararıq. Niyə bacarmırıq ki? Siz bizdən olandan sonra sizin yüzü gəlsin üstümüzə. Nə deyirsiniz? Biz sizinlə buraları qoyub qaçaq. Dədələrimizin qəbri də qalsın bu kafirlərin ayağının altında. Axıra kimi buradayıq, son döyüşə qədər. Onlar ancaq bizim meydimizin üstündən keçə bilərlər. Amma əgər istəməsinizsə, gedə bilərsiniz. Ay, mən elə demirdim, ey sən də ki. Valla, imanım haqqı düz deyirəm. Bir nəfər az, bir nəfər çox. Mərhət qal, deyəsən gəlirəm. Kim gəlir, hə? Dörd nəfər özüm gördüm. Bir obrisinə deyirdi ki, bağın çək körpü tərəfdən gizir. Təlləsmə. Get, getmə dinləm ki, pilomotu götürüb qalxsın qayıya. Oldu. Bunu ki, qədər mağa qalxma. Oldu. Biz də gedəyir, hələ. Ya Allah, Allah bizi qorusun. Polis əməkdaşları, sonra bizim saldatlarımız, könüllü dəstənin üzvləri müqavimət göstərdi və bunun nəticəsində də bizim bu üç kənd qaldı, demək olar ki, qalıb. Güclü əməliyyat getdi. Güclü əməliyyatda, şimdi bir də hadisə gedəndə güclü atışmalar gedir, bir də eşitdim ki, Mərfət Nəsibov yaralanıb. Kəndə. Kəndə girdilər. Yox, Mərfət qağa, girənmədilər. Qoymadım. Deyirdin ki, onlarla bacararlıq. ...1992-ci ilin 28 yanvar tarixində Azərbaycan qəhrəmanlarının mətn, iradə, cəsur şəhadətinə daha bir ad əlavə olundu. Mərifət Nəsibov. Hər şey mühasirədən başlamışdı. Qusçayırın kəndi mühasirədə idi.
erməni təcavüzkarları kəndin içinə soxulmuşdu. Mərifət o döyüşçülərdən idi ki, düşmən üzərinə tək getməkdən qorxmurdu. Həm də ona görə qorxmurdu ki, erməni xislətinə, onların hansı əməl sahibi olmasına yaxşı bələdiydi. Nə deyim, ay, bala torpaq urundan getdi balalarımız, nə torpaq ala bilmədilər, canlarını verdilər. 1988-ci il. Bu elə bir dövr idi ki, soydaşlarımız öz yurt yuvalarından didərgin düşür, ev eşikləri talan edilir, yandırılır, işkəncələrə məruz qalırdı. Vətənindən uzaqlarda olmasına baxmayaraq, Rafiq hər gün el obasından həyəcanlı xəbərlər eşidir, ürəyi doğmaları ilə, yaxınları ilə çırpınırdı. Belə bir vəziyyətdə Rafiq qəti qərar qəbul eləməyə məcbur oldu. Vətənə dönməyi özünə müqəddəs borc bildi. Ermənilərin ona verdiyi min cür işkəncəyə baxmayaraq, zabit andına sadiq qalan Alıcanov onlara heç bir sir vermir. Hətta meyitləri dəyişərkən erməni zabiti ağır işkəncələrdən sonra tanınmaz hala düşmüş kapitan Rafiq Alıcanovu göstərərək deyib ki, o əsl zabit kimi döyüşdü. Məlum olub ki, son əməliyyat zamanı bu qeyri-bərabər döyüşdə Rafiq Alıcanov tərəfindən 60-a yaxın erməni öldürülüb. Üçün, ümumiyyətlə, atam haqqında danışmaq yəni çətindir, nə mənada çətindir. Çünki mən onu görməmişəm. Cəmi 3 yaşım oldu bu hadisə baş verəndə. Biz Rafiqlə uşaqlıqdan tanışıq. Belə ki, o mənim özümün xalam oğludur. Sonradan o elə bil ki, hərbi xidmətə getdi. Hərbi xidməti bitirəndən sonra ailə qurduq. Məni də özünlə bərabər Ukraynana apardı. Dnipro-Dzerjinski şəhərində biz 92-ci ilə qədər orada yaşadıq. Rafiqin özünün istəyi ilə Azərbaycana gəldik. Войдите. Разрешите обратиться, товарищ генерал. Да оставь ты свой официоз. Ты же знаешь, как я к тебе отношусь. Да стой. В чем дело? Я принес рапорт. Присаживайся. С вашего разрешения, я хотел уволиться из армии. Я сейчас нужен на родине. Вы же знаете, там у нас ужасное состояние. Да. Ты нужный кадр. Таких не отпускают. Но понимаю. Понимаю, конечно же. Это правильно. Мужское решение. Выпьешь. Понимаю, потому и подписываю. Иди служи, воюй. С Богом. Но с одним условием. Когда у вас там все закончится, когда все войдет в свою колею, я жду тебя обратно. Бери свой рапорт. А если не вернешься, я тебя силой приволоку. С Богом. Ж
Rafiq geri qayıtdı, gəldi, oradan gəldi ki, elimdə, vətənimdə müharibə gedir, mən bu müharibədə iştirak eləməliyəm. Gəldi, özü könüllü getdi. Zəngin hərbi təcrübəsini nəzərə alaraq, onu Tovuz rayonundakı N saylı hərbi hissəyə göndərirlər. Burada o mühəndis xidmətinin rəisi təyin edilir. Doğrudan da Ukraynada aldığı hərbi təhsil Rafiqə müəyyən qədər təcrübə toplamaq imkanı vermişdi. Mina bastırılması işi mühəndisdən son dərəcə diqqət tələb edirdi. Bu qabiliyyətinə görə Rafiqin başına and içirdilər. O sənətinin sərrafı idi. Minlərlə minanın aşkara çıxardılmasında bir dəfə də olsun səhv eləməmişdi. Müharibəyə gedəndə gedirdi. Biz bilirdik ki, o müharibədədir, sərhəd bölgələrində çox iştirak eləyir. Ancaq ki, heç vaxt bizə o haqda bir sözlər demirdi. Gelsen belki açılıldın. Müharibe vaktinde belki açılıldın, kamadir. Özüm benden yakışı verirsen. Yakışı edemiyorum. Belki gideceğim. Ama ev armada sekamız yoktu. Yok yok. Gelelim size Kazak'a. Orada sizinle etti geçen horuz kuyruğu armada sakalla çay çay. Ne mi gözüm istedim? Kamadir neyse sözlerde mi okşursan? Sen öyle biri gelmezsen. Yakın neyse bir derdin var. Ne olur? Gəl, gəl bu arayışım o səndə. Gözündən şey almış, əsir almışsan. Otur. Nəli belə? Sənin rəhbərinin altında 6 nəfərdən ibarət dəstə bu gecə Kürd Mahmudlu kəndində kəşfətə çıxmalısın. Qalların orada çox aldığını deyirlər. Geçən səfər kəşfiyyatdan aldığı məlumata görə də oralar yaraqlarla doldu. Bilirəm, çətindir. Amma öyrənməliyik. Səndən başqa heç kim bu işi görə bilməz. Bu gecə çıxmalısın. Başa düşdüm. Uşaqları özüm seçirəm. Bilirsən, adam azdır. Amma sən necə etsən edə elə. Bu gecə mütləq çıxmalısın. Narahat olma, komandir. Bu gecə mütləq çıxarıq. Amma sən ki, mənim çayımdan içmədin. Sənə Qazaqda çay verməyəcəm.
Rafiq bir qrupa şəklində 6 nəfərdən ibarət. Getmişlər həmin sahəyə minalamağa, yoxlamağa. Onlar oraya gedərkən yolda erməni qrup başlasına, erməni bölüyünlə qarşı-qarşıya gəlmişlər. Rafiqi sağ gətirməliydik. Ancaq onlar bizə ölüm xəbərini verdilər. Və orada bir qeyd elədilər ki, bu Rafiqin öldürdüyü ermənilər eşidiblər ki, Rafiq yaralı vəziyyətində vətənə verilir, geri qaytarılır. Onlar yolda maşının qabağını kəsib, o gəldiyi maşında onu öldürmüşlər. Mənim həyatda ən çətin momentim də o olub ki, Rafiqi kəndə gətirmək, anasına təhvil vermək. Çünki anası onu məndən, Rafiqdən seçmirdi. Həyatımda ən çətin momentim olub ki, yaxın, mən onun anasına nə deyəcəm? Atası getdi, qardaşı getdi, Əmrah getdi, Etibar getdi. Bunlar getdilər. Bunun ermənilərdən meyitlə, təhvil təslimlə bunu bir güclə aldılar, aldıq. Aldıq, nə tər aldıq. Öldürdülər, verdilər bizim əlimizə. Səni evə buraxmaq atasıdır. Gəlib təzdən qıracaqsan bizi. Biz doğumuzak. Qaçacağımızı bitir. Nə qədər çəkərdik. Vətən üçün canından keçmiş belə bir milli qəhrəmanın qızı olmaq həqiqətən də fəxr edici bir hissdir. Ətrafımdakılar da pastayan həmişə yəni, bizə qarşı hörmətlə yanaşıblar. Yəni, düzdür, heç vaxt hiss eləməmişəm mən atasız olmağımı. Çünki mən elə bir ailədə böyümüşəm ki, əmim olsun, dayım olsun, ailə böyüklərimiz olsun, heç vaxt bizə...
gözler. Kes. Axırıncı dəfə telefonla danışmışıq Rafiqlə. Oğlu təzə olmuşdu. Söhbət elədik, dedim adım nə qoyasın, dedi Elvin qoyacağım. Mən də ona dedim, əmmə nəvəsinin adı Elvindir da, olmaz, bu da sən də Elvin, dedi, fərqi nədir ki? O Gürcüstanda yaşayır, biz də Azərbaycanda yaşayırıq. Qardaş ikisi bizdən ötürü çox ağır idi. Bir yana baxanda da, vətən uğrunda şəhid olmaq, hər bir hərbiçi üçün, vətənpərvər insan üçün fəxirdir, fəxarətdir. Vətən sağ olsun. Mən 21 yaşımda bilmişəm ki, atamdan mənə onun sonuncu istifadə elədiyi ülgüc, sabun, adikolon, yəni bunlar mənə xatirə qalıbdır. Heç kim nə Koroğlunu, nə Nəbini, nə Babəki görməyibdir, yəni indiki zamanda. Bizim təsəvvürümüz onlar elədir ki, onlar qəhrəman olubdular, yəni onlar heç kimdən qorxmaz olubdular. Mən də atamı cəngavər kimi təsəvvür edirəm. Yəni o mənim üçün bir əfsanə kimidir. Mən sizə bir şey deyim, bu sənətli filmdir. Bu qəhrəmanları ki, siz canlandırırsınız, çox böyük hadisədir. Bunu biz, o xalq ki, öz ənənəsini, adətini, hünərini nəsildən nəsilə keçirməyəcəksə, o xalqın sabahı yoxdur, ölümə məhkumdur xalq. Bu xalq müasir gündə, bizim günlərdə göstərdiyi fədakarlıqdır. Bunlar həm qəhrəmandır, həm fədakardır. Həm artıq Azərbaycan haqqında çox belə elə bir fikir yaradır ki, bu xalqı məhv eləmək olmaz. Hər biri onların qəhrəmanıdır. Mən burada gördüm Qazaxdan kəndə gedən, Əsbayrə gedən cəmaatı apar polisçisi. Həqiqətən bunlarda vətənpərvəri hissi, xalqa bağlılıq hissi, özünü fəda eləmək hissi, qəhrəmanlıq bunların ağlına gəlməyib. Bunlar qəhrəmanlıq eləməyib. Bunlar tali bunları qəhrəman eləyib. Şamoydu, Mərifətdir, Rafiqdir. Bunlar bu üçünün şəxsində siz ümumiləşdiribsiniz. Söhbət Azərbaycan gəncliyindən gedir. Söhbət Azərbaycan o müstəqilliyi uğrunda mübarizədən gedir. Bu filmdə mən baxıram ki, Azərbaycan özü qəhrəman. Ermənilər öz təbiətinə uyğun olaraq xəyanətlə qalib gələr bu. Azərbaycan xalqı Dədə Qorquddan bəri qəhrəmanlıqla döyüşüblər. Türklər həmişə at belində, müqaviləni də at belində bağlayıblar və heç vaxt namərd olmayıblar. Və biz namərd qonşulara rast olmuşuq, öz yerimizi vermişik, ailələrimizi yaxınlıq eləmişik, qonşuluq eləmişik. Bax, bu fəlakətlər də onun nəticəsində olubdur. Mən öz minnətdarımı bildirirəm. Mən elə bilirəm ki, müqayisə düzgün deyil, müqayisə bir sıra filmlərdən də mənə olduqca xoş təsir bağışdı. Mən bəzən özümü sıxdım, ağlamadım. Bunları nəsil-nəsil unutmayacaqlar. Və bizim cənab Prezident İlham Əliyev də deyəndə ki, biz mütləq azad eləyəcəyik torpaqlarımızı. Çünki həqiqət öz yerini almalıdır. Ədalətsizlikdir bunlar. Bütün Azərbaycanın bölgələri qəhrəmandır. Bu saat qəhrəmanla vuruşurlar. Xalqımız qəhrəmandır. Bizim üç rəngli bayrağımız elə qalxıb ki, o bayraq əbədi yerlənəcəkdir. Mən sizi alqışlayıram və minnətdarımı bildirirəm. O qəhrəmanları, o qəhrəmanlar hamısı onlar qəhrəmanlıq ilə yaşayırlar. Onlar uşağın da, böyüğün də ürəyindədir bu işlər. Siz bunları aşılayıbsınız, verə bilibsiniz. Mən təbrik edirəm sizi. Elə əsər ola bilər ki, o itər. Ancaq bunu millət itirməyəcək. Bunu əvvəl onun öz balaları davam elətdirəcək. İkinci o torpaq eləyəcək. Üçüncü Azərbaycan eləyəcək. Bu gələcəyə, siz gələcəyə bunu həsr eləyibsiniz. Bugün eləmişsiniz ki, bugün buruşur cəmaat. O şəxsiyyətlər yaşayacaqdır. Onlar səngərdə ölsə də əbədiyyət qazandılar. Ona görə onlar yaşayacaq və nümunə olacaqdır onlara. Bir anlıq vətənə zirvədən baxmağa çalışın. Yox, bacarmarıq. Nə qədər zirvəyə qalxsaq belə, vətən həmişə bizdən yüksəkdə olacaq. Onu yuxarıdan görmək üçün qartal olmaq gərəkdir. Qartal tək şığıyıb düşmənin üzərinə yenmək gərəkdir. Və rəvayətlərə görə elə Qazaq elinin zirvələrini həmişə qartallar qoruyur. Daha doğrusu, qartal simalı iki doğullar. İgidlərin mübarək, qartallar yurdu.